Möhtəşəm rəvayətdir. Sevgini bizə öyrədən nümunəvi insanlar. Peyğəmbər sallallahu aleyhi ve sellemin qızı Zeynəb, bir də xalası oğlu Əbul-As radiyallahu anhuma. Peyğəmbər sallallahu aleyhi ve sellemə peyğəmbərlik verilməmişdən əvvəl ailə qururlar. Nəhayət 40 yaşında ona peyğəmbərlik gələndə Əbul-As boşamır Zeynəbi. Zeynəb də boşanmanı tələb eləmir. Bir-birlərini o qədər çox istəyirlər. Zeynəb səbirsizliklə gözləyir ki, nə vaxt Əbul-As İslamı qəbul edəcək. Əbul-As qəbul eləmir. Rasulullah s.ə.v hicrət edir. Bədir döyüşü olur. Bədir döyüşündə 70 nəfər əsir düşür. O əsirlər arasında Əbul-As da olur. Müşrik Əbul-As. Hər kəs öz əsiri üçün fidyə göndərir. Nəhayət Əbul-As üçün göndərilən fidyəni Peyğəmbər s.ə.v o bağlamanı açanda içindəkini görür, başlayır ağlamağa. İçində nə var idi? Xədicə radiyallahu anh'ın toy günü Zeynəbə hədiyyə etdiyi boyunbağı var idi. Fikir verin, necə onu çox istəyirsə, onu göndərir ki, azad eləsin. Rasulullah s.ə.v başlayır ağlamağa, sahabələr də ağlayır. Əbul-Əsa deyir ki, mən səni azad edirəm, bir şərtlə ki, gedirsən qızımı göndərirsən yanıma. O da kişi kimi söz verir ki, yaxşı. Sevir, amma söz verir ki, gedib boşayacam. Zeynəbə deyir ki, hazırlaş, gedirsən atan yanına. Zeynəb ağlayır, getmək istəmir. Ağlaya-ağlaya göndərir onu. Həmin vaxtdan sonra bir 5 il vaxt keçirdi. O müddət ərzində Əbul-As ailə qurmur. Ən təsirli yeri burasıdır ya. Zeynəbə də nə qədər elçi gəlir, hamısına imtina eləyir. Əbul-As Məkkə müşriklərinin karvanını başçılıq edir və Şamdan geri qaytararkən Mədinədən keçəndə müsəlmanlar karvanı ələ keçirir. Amma Əbul-As qaçır, canını qurtarır. Mədinəyə girir ki, Mədinədə gizlənsin. Mədinədə harada gizlənə bilər? Kimin evinə geçsə, tutub aparacaqlar. Müşrikdir. Gəlir xalası qızının yanına. Zeynəbin qapısını döyür. Zeynəb qapını açır. Gecə vaxtıdır. Deyir ki, görür Əbul-Ası sevincindən, deyir ki, İslamı qəbul eləmişsən, müsəlman olub gəlmişsən. Deyir, yox, müsəlmanların əlindən qaçmışam, məni öldürmək istəyirlər. Məni gizlət. Zeynəb ona yer göstərir, özü gedir məscidə sübh namazına. Sübh namazı bitəndən sonra arxa cərgədən qalxar ayağa, uca səslə deyir ki, ey müsəlmanlar, eşidin və agah olun, Əbul-As mənim himayəm altındadır. Müşriki himayəsi altına alır. Sevginin gücünə bax. Peyğəmbər s.ə.v sahabələrinə deyir ki, mən də sizin kimi bax, indi eşidirəm. Əbul-Ası çağırtdırır. Kərvanı sənə qaytarırıq olduğu kimi. Gedirsən, Məkkəyə aparırsan, verirsən, amma qəbul et İslamı. Deyir, yox, mən burada qəbul edə bilmərəm. Sonra Məkkədəkilər deyəcək ki, bunu sındırdılar orada. Kəbənin yanında saxlayır kərvanı, indi eşidin və agah olun. Allahdan başqa ibadətə layiq məbud yoxdur və Muhammed onun qulu və rəsuludur. Tək hamısının qarşısında şəhadətini gətirir və çıxıb gedir Mədinəyə. Gəlir Peyğəmbər s.ə.v yanına, əlini uzadır, beyyət edir, şəhadəti gətirir, İslamı qəbul elədiyini elan eləyir uca səslə. Sonra əyilir asta səslə. Peyğəmbər s.ə.v qulağına deyir ki, ey Rasulullah, Zeynəbi qaytara bilərəm. Peyğəmbər s.ə.v deyir, gedək özündən soruşaq. Zeynəb baxır ki, bu ağlayır, başa düşür ki, İslamı qəbul eləyir. O da başlayır ağlamağa. Ancaq imtihana baxın, subhanallah. Bir ildən sonra Zeynəb vəfat edir. Əbul-As elə hönkür-hönkür ağlayır onun dəfnində. Əcəli satıb dünyadan gözüb deyir, ya Rasulullah, bunu bilirəm mən ki, onun qədəridir. Amma mən ondan sonra necə yaşayacam? Zeynəbsiz mən necə yaşayacam? Həqiqətən də baxırsan onun tərcüməyi halına görürsən ki, ondan bir il sonra o da dünyasını dəyişir, şəhid olur döyüşlərin hansındırsa və o bir il ərzində ailə qurmur.